Videoya keçməzdən əvvəl kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Videonu bəyənək ki, daha çox insan xəbərdar olsun. Şərhlərdə öz fikirlərinizi yazmağı unutmayın. İranın ən yaxın müttəfiqi Rusiyadır. Yəni İran daxilində nüvə bazalarını məhv etmək həm də Rusiyanı qarşıya almaq deməkdir. Düşünürəm, Benneti Soçiyə aparan əsas səbəb də məhz budur. Uninfo az xəbər edir ki, bu fikirləri mətbuat aza politolog Samir Hümbətov İsrail Başnaziri Naftali Bennett oktyabrın 22-sində Soçiyə səfərinin məqsədini şərh edən zaman deyib. Siyasi şərhçi deyir ki, Bennett Putini inandırmağa çalışacaq ki, İran artıq onun özü üçün də potensial təhdiddir və bu təhdid dayandırılmalıdır. Düzdür, Rusiya üçün İran heç bir zaman təhdid olmasa da etiraf etmək lazımdır ki, İranın nüvə silahı əldə etməsi Kremlin də ürəyincə deyil. Təsadüfi deyil ki, mövcud Azərbaycan-İran gərginliyi fonunda İran Xarici İşlər Nazirliyi rəhbəri Hüseyin Əmir Abdullahyanın Rusiyalı həmkarı Sergey Lavrovla Moskvada görüşəndən sonra keçirilən mətbuat konfransında. İranın sərhədləri yaxınlığında siyonist və terrorçu məsələsinə Rusiyanın münasibət bildirəcəyini gözlədiyi halda əvəzində isə tamamilə fərqli bir reaksiya ilə qarşılaşdı. Lavrov Qarabağda atəşkəs əldə edilməsində Kremlin rolunu bir daha xatırladıb, Cənubi Qafqazın hələ də Rusiyanın təsir dairəsində olduğunu birbaşa elan etdi. İran əvvəlcədən hazırlanmış suala Rusiyanın kəskin etirazını almaqla heç olmasa ictimai müstəvidə informasiya təbliğatını aparmağa ümid edirdi. Lakin Tehran Kremlin sərt cavabı ilə son ümidini də beləcə itirdi. Göründüyü kimi Rusiya da öz növbəsində İrandan narazıdır. Samir Hümbətov deyir ki, mümkündür ki, İsrail də Kremlin Tehrandan narazılığını sezib. Bəs Bennett Putin ilə görüşdə hansı xahişlər edəcək? Bennett ilə Putinin görüşündə İran məsələsinin başlıca müzakirə mövzusu olacağı bəllidir. Bennett ən yaxşı halda Putindən İsrailin İrana məxsus nüvə bazalarını vurması üçün razılıq əldə etməyə çalışacaq. Lakin Təl-Əviv də bunun qarşılığında Kremlə vədlər verməlidir. Ehtimal ki, Təl-Əviv bu istiqamətdə Rusiyaya 3 vəd verə bilər. Birincisi, İsrail Rusiyanı əmin edəcək ki, o İranı parçalamaq və ya mövcud rejimi devirmək yox, məhz konkret nüvə obyektlərini məhv etmək istəyir. İkincisi, İsrailin İrana qarşı atacağı bütün addımları Kremlə məsləhətləşməli və Kremlin çəkəcəyi səddi keçməməlidir. Üçüncüsü, İranla bağlı vədlər qarşılığında Təl-Əviv də Suriya məsələsini Kremlə güzəştə gedə bilər. Yəni, ən azından İsrail qırıcıları və PUA-ları Əsəd qüvvələrini bombardıman etməyə dayandıracaq. İllardır əmək haqlarının ödənilmədiyini vurğulayan işçilər bununla bağlı açıqlama verilməsini tələb edib. Onlar eyni zamanda fabrikdə əmək təhlükəsizliyinin qorunmadığını etiraz edirlər. Qeyd olunub ki, bununla bağlı rəhbərlik tərəfindən hər hansı təlimat verilməyib. İranın və Yaxın Şərqin ən böyük parça istehsalı müəssisələrindən biri olan Səbəlan Parça Fabrikinin icraçı direktoru Ənvər Hicaziniyə mətbuata verdiyi açıqlamada. Əmək haqları ilə bağlı yaranmış problemin məsuliyyətini əməkdaşlıq etdikləri bankın üzərinə atıb. O bildirib ki, müəssisənin əməkdaşlıq etdiyi bank öhdəliyi yerinə yetirməyib. Direktor bundan əlavə ticarət kartlarının verilməsi məsələsində ortaya çıxan maneələrin və idarə tərəfindən törədilən inzibati əngəllərin də fabrikin fəaliyyətində problemlər yaratdığını söyləyib. Qeyd edək ki, hal-hazırda Səbəlan Parça Fabrikində 1500 işçi çalışır və onların bir çoxu işçilər üçün qanunla nəzərdə tutulmuş hüquqlardan istifadə edə bilmirlər. Gömrük orqanları tərəfindən saxlanılan İran vətəndaşları olan sürücülərin öz ölkələrinə qaytarılmaları barədə həqiqətə uyğun olmayan məlumatlar yayılıb. Dövlət Gömrük Komitəsindən bildirilib ki, İran vətəndaşları Barzegər Haki Jafar Gəzanfar və Nuruzu Sahrod Heydarın Ermənistandan Azərbaycanın Xankəndi şəhərinə sənədlərdən və gömrük eyniləşdirilməsi vasitələrindən aldatma yolu ilə istifadə etməklə Azərbaycanın gömrük sərhədindən qaçaqmalçılıq yolu ilə keçirmələri, habelə Azərbaycanın mühafizə olunan dövlət sərhədini, müəyyən edilmiş sənədlər olmadan və nəzarət buraxılış məntəqələrindən kənarda qanunsuz olaraq keçdiklərinin müəyyən edilməsi faktına görə 16 sentyabr 2021-ci il tarixdə cinayət işinə başlanılıb və istintaq aparılıb. Onların öz ölkələrinə qaytarılmaları ilə bağlı yayılan məlumatlar həqiqəti əks etdirmir. Azərbaycan-Qoruz-Qafan yolunun Azərbaycanın nəzarətində olan hissəsində azərbaycanlı sərhədçilər tərəfindən bir neçə həftə əvvəl saxlanılan iki İranlı sürücünü azad edib. Bu barədə İranın Mehr Agentliyi xəbər verir. Azərbaycan və İran Xarici İşlər Nazirləri arasında telefon danışığından sonra Bakı İranlı sürücüləri azad edib. Saakaşvili 14 gündür aclıq edir. Bugün Gürcüstanın paytaxtı Tbilisidə keçmiş prezident Mikhail Saakaşvilinin azadlığa buraxılması tələbi ilə miting keçiriləcək. Yeni Sabah az xəbər verir ki, Mişəyə azadlıq. Şüarlı kütləvi aksiya saat 18:00-da azadlıq meydanında təşkil olunacaq. Müxalif Vahid Milli Hərəkat Partiyasının təşkil etdiyi mitingə müxtəlif bölgələrdən iştirakçılar da qatılacaq.
Meydanda səhnə və monitorun quraşdırılmasına başlanılıb. Qeyd edək ki, Saakashvili oktyabrın 1-də Tbilisidə saxlanılıb. O, hazırda Rus Davidəki 12 saylı həbsxanadadır və artıq 14-cü gündür aclıq aksiyası keçirir. Türkiyənin Xarici İşlər Naziri Mövlud Çavuşoğlu'nun Suriyanın şimalında Türk əsgərlərinə PKK-YPG yaraqlıları tərəfindən son günlər artan hücumlara görə Rusiyanı və ABŞ-ı ittiham etməsinin ardınca Rusiya donanmasının Suriyaya ağır hərbi texnika daşıyan iri desant gəmisi Bosfor boğazından keçib. Konkret az xəbər verir ki, sosial şəbəkələrdə Bosfor boğazından keçən və ağır yük daşıdığı görünən Ost desant gəmisinin fotoları yayılıb. Xatırladaq ki, Çavuşoğlu bu hücumların dayandırılmayacağı halda Türkiyənin öz başının çarəsinə baxacağı haqda xəbərdarlıq etmişdi. Ost böyük desant gəmisi 20-yə qədər əsas döyüş tankı və 45 tır yaxud 50-dən çox yük avtomobili daşıya bilir. Gəminin göyərtəsində sursat olduğu da güman edilir. Ehtimal edilir ki, Rusiya Türkiyənin Suriyanın şimalında yeni hərbi əməliyyatlara başlaya biləcəyini nəzərə alaraq Əsəd ordusuna yeni silah texnika göndərir. Ehtimal edilir ki, Rusiya Türkiyənin Suriyanın şimalında yeni hərbi əməliyyatlara başlaya biləcəyini nəzərə alaraq Əsəd ordusuna yeni silah texnika göndərir. Bundan əvvəl Prezident Erdoğan bəyan etmişdi ki, artıq Türkiyənin səbri daşmaq üzrədir. Xəbərlərə görə Türkiyə ordusu da son günlər Suriyanın şimalına ağır texnika və artilleriya sistemləri, o cümlədən canlı qüvvə, beton bloklar göndərir. Erdoğanla Rusiya Prezidenti Putin arasında sentyabrın 29-unda Soçidə keçirilmiş danışıqlarda tərəflər Suriyanın şimalında atəşkəsin qorunmasının vacibliyi haqda razılığa gəlmişdilər. Lakin bəzi ekspertlərə görə bu uzun müddətli anlaşma deyil və Suriyanın şimalının Əsəd rejiminin nəzarətinə qaytarılması üçün Rusiya öz fəaliyyətini davam etdirəcək. Onlayn təhsilə qayıtmağa heç bir əsas yoxdur. Təhsil işçilərinin 90% vaksinasiya prosesindən keçir. Bu sözləri Yeni Sabah Azərbaycanda noyabrda yenidən onlayn təhsilə qayıdılacağı ilə bağlı yayılan xəbərlərə münasibət bildirən tanınmış təhsil eksperti Elşən Qafarov deyib. O, pandemiya prosesinin operativ qərargah tərəfindən izləndiyini bildirib. Ölkədə pandemiya prosesi Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən izlənilir. Oktyabr ayı Azərbaycan üçün hər zaman təhlükəli olub. Koronavirus olmadığı zamanlarda da su çiçəyi, qızılca və müxtəlif qrip növlərinin yayıldığını müşahidə edirdi. Hazırda vəziyyət nəzarət altındadır. Ölkə üzrə 4472 məktəb var. 241 məktəbdə ənənəvi tədrisin dayandırılması tədris prosesinin onlayn formaya keçməsinə əsas vermir. Nəzərə almaq lazımdır ki, təhsil sahəsində çalışanların 90% peyvənd olunub. Azərbaycanda və dünyada baş verənlərdən xəbərdar olmaq istəyirsinizsə kanalımıza abunə olub videonu bəyənməyi unutmayın.